Hadiseler vaxtı mən Meşəli Məktəbinin direktoru olmuşam. Uzun müddət, 31 il. Səhər saat 6-7'nin yarısında atışma başladı. Atışma başlayanda güllələrin sayı o qədər çoxudur ki, biz dedik ki, bütün ordu gəlib üstümüzə. Sonra ev ev, küçə küçə, döyüşə döyüşə, kəndin ayağından evləri bəhlulu qətlə yetirdilər. Ondan sonra qənimətin, dört baş küfətin, onları qətlə yetirdilər. Qənimət Quliyev, əlin qalxızdı ki, mən təslim oluram. Ancaq dedilər ki, sən təslim olsan da sən öldürəcəyik. Baltayla onu mən nəvinin evindən gördüm. Baltayla onun başına vurdular, onu əli yuxarıda onu qətl elədilər. Yəni bu hissləri mən yaşadıqca çox həyəcan keçirirəm. Balaca məktəbli vardı Vidadi. 7-ci sinif şagirdi idi, məktəbimizin şagirdi. Onu qətl elədilər, meydin yandırdılar. Noruz kişi son nəfəsə qədər of tüfəngi ilə döyüşdü. İki qızı, bir oğlu, ailəsi özü şəhid oldu. Ondan sonra yaşlı 75 yaşında Mahmudova Suraya mamamıdı mənim. O da snayperlə vurdular, şəhid oldu. Xəlil kişi, onu da məhv elədilər. Yəni biz qaçmadıq. Vaqif Sadayın evinin qapısında, Saday kişinin evinin qapısında. Orada yığışıb qəniməti qətlə yetirəndə Noruzun evində oddadılar. Çöktü ev. Ev çökəndən sonra o qənimət kişidir də, hamısı gəlmişdilər, arvad uşaq, Noruz döyüşkənidir də, onun yanına ki, müdafiə olunarlar. Oradan çıxıb, yuxarı Sadayın qapısına çıxanda onu axsıyırdı. Daşın üstə, pləkənin üstə oturmuşdu. Onu mən nəvinin evindən gördüm ki, onun yığışıb başına, baltayla vurdular başına. Bu Vaqif də oradaydı, bunun qardaşı Qurgin də oradaydı. Armaysıdı, Ernesidi, Slavikidi, mən o tanıdıqlarım onlarıdır.